Dəyərli həmvətənlər, salam. Hər vaxtınız xeyir olsun. Yenə də növbəti bir canlı verilişlə sizinləyik bu axşam. Çox qısa da olmuş olsa, traktorla bağlı söhbətimiz olacaq. Daha sonra Sayın Ovalı bəylə biz yenə davam edəcəyik. Gündəmdə var ana dili məsələsi, gündəmimizdə var həmən səbədi Kala ki, İranda bu adından daha çox məşhurdur və yaxud ərzaq torbası necə adlandırsaq və həmçinin Urmiya gölü məsələsi gündəmdə və digər mövzular. Bunlar bu axşam üçün nəzərdə tutulub və əminəm ki, biz eləyə biləcəyik ki, kifayət qədər geniş, ətraflı bunu sizə izahat verək. Mən, bilirsiniz, traktor deyəndə cam həsvidən söhbət gedir. Traktor, yəni çox həssas bir mərhələdədir. Cam həsvini qazanmaq bizim millətimiz üçün də bir növ qurur verir, gənclərimizi daha çox stadionlara çəkib dökə bilir və bu yolla da daha çox, yəni biz milli məsələlərimizi gündəmə təbii ki, gətirə bilirik. Ona görə biz bu məsələyə önəm veririk. Yoxsa əslində futboldur, biri udur, biri uduzur və həmçinin İran Federasiyonunun, yəni Futbol Federasiyonunun ayrı seçki siyasəti ilə bağlıdır ki, biz hər zaman çalışırıq ki, onu ifşa edək. Traktorun son oyununda səşənbə günü idi, səhv etmirəmsə, Fuladı Xuzistanla traktor, yəni cam həsvidən qarşı-qarşıya gəldilər ki, 1-0 hesabı ilə traktor məğlub etdi, yəni Təbrizdə Qurd dərəsində və həm də elə Toni Oliveira'nın ilk, yəni bu il üçün sərmürəbbilici altında oldu ki, bu da necə deyərlər, bir müsbət bir şok verdi timə. Ona görə də nəzərə alsaq ki, yəni o günləri 15-16 dərəcə 0-6 idi hava Təbrizdə. Amma yenə də 14-15 min, yəni traktor tərəfdarları stadioma gəldilər. Əlləri, qolları ağırmasın, sağ olsunlar. Bir halda ki, həman o havanın şiddəti, yəni Tehranda daha çox az idi nisbət Təbrizə. Orada deyilənə görə cəmi, bilmirəm, 600 ya 700 nəfər istiqlalın oyunu tamaşa etməyə tərəfdarlar gəlib. Müqayisə eləyəndə, yəni siz təsəvvür eləyin ki, 14-15 minlə 7-800. O anlamda ona görə də bu onu göstərir ki, Azərbaycanda və traktor tərəfdarları bu məsələyə çox önəm verir. Bu həm də bir növ mesajdır təbii ki, o federasiyon üçün ki, həmişə hər zaman yəni təxribatla traktoru üz-üzə qoyur. İcazənizlə çox qısa, yəni bir oyunun xülasəsi var ki, bu qol necə qol vurdular və oyun gedişatı necə idi, onu sizə təqdim edək, yəni Fuladla traktorun. Sonra biz cam həsvi haqqında qısa söhbətimiz olacaq. Buyurun. به سعید دقیقی میدن کریم انصاری فردا منتظر ارسال توپ است خود دقیقی از همونجا ضربش رو میزنه اما توپ رو سوشان مکانی به کورنر میفرسته کریم انصاری فرد موقعیت داره کریم ضربش رو میزنه و توپ با اختلاف ناچیز از کنار دروازه به بیرون میره انصاری فرد حرکت کرد در مقابلش هم ایوب والی حضور داشت میلاد فخرالدینی یک موقعیت خوب برای پیمپاو و ضربه پیمپاو که از بالای دروازه به بیرون میره ارسال پیمپاو موقعیت خوب برای سعید دقیقی یه پاس خوب برای کریم انصاری بر ضربه انصاری فرد رو سوشا برمیگردونه خود سعید دقیقی خالدی به استقبال شفته ارسال بلند سعید موقعیت برای تراکتور و ضربه سر انصاری فرد که توپ به بیرون میره موقعیت برای تیم تراکتور سازی سعید دقیقی ببینیم از این توپ چه استفاده خواهد کرد برای انصاری فرد ضربه انصاری فرد و توپی که به بیرون میره پاس خوبه سعید دقیقی جماعتی بود و انصاری فرد و مکانی که ضربه انصاری فرد به بیرون رفت بختیار رحمانی راه میندازه شریفات رو خالدی هم حرکت کرده حالا خود خالدی ارسال خالدی موقعیت برای تیم فولاد مهدی کیانی سعید دقیقی رو میبینه یه پاس خوب موقعیت برای سعید ببینیم با توپ چه خواهد کرد ضربش رو میزنه و توپ در آغوش سوشان مکانی قرار میگیره مثل ورزگان فردا به مساف فولاد نوین خواهد رفت که اگر مثل بازی فردا رو ببره میتونه مدعی باشه حالا موقعیت برای تیم تراکتور سازی و گل گل برای تیم تراکتور تراکتور 1-0 سعید دقیقی بالاخره گلزنی میکنه موقعیت هایی که از دست رفتن اما سرانجام وارد دروازه شدن
اینجا بود که ارسال رو انجام دادن. چه ضربه سری زد دقیقی. فقط سوشا مکانی نظارگر خوبی بود تا دروازه‌بان خوبی. میلاد فخرالدینی نباید زیاد توپ رو نگه داره، اشتباه میکنه. بختیار رحمانی ضربه‌اش رو میزنه و توپ از کنار دروازه به بیرون میره. بله. Bu oyunun xülasəsiydi. Çox qısa, yəni xülasə şəkildə sizə təqdim elədiniz və gördünüz ki, bütün oyun yəni gedişatında traktor yalnız həml edirdi daha çox. Və bu vasitə ilə də Günastivi adına biz təbrik edirik bütün başqahı, oyuncuları, traktor tərəfdarlarını və millətimizi. Çünki bu qələbə çox-çox lazım idi. Ona görə ki, hər halda liqada traktorun durumunun bilirsiniz, başına nə oyunlar açdılar. Onun üçün də yəni bu cam həsfini əldə etmək növbəti, yəni Asiyada iştirak etmək üçün çox vacibdir. Qısa da olmuş olsa, mən bildirmək istərdim ki, Bəhmən ayının 25-də, yəni cümə günü, bu cümə günü Bəhmən ayının 25-də qürəşkeşi nəticəsində nəhayət ki, yəni bu oyun Kirvan şəhərində düşübdür və ora hər halda traktor ora getməlidir və burada cami qəhrəmanını ki, bu cami həsfinin qəhrəmanı kim olmalıdır ki, orada müəyyən olsun. Düzdür, Messi Kirman cədvəlin sonundadır, axırında olan bir timdir. Yəni, bunu göstərir ki, bu çox zəifdir, müdafiəsi çox zəifdir, ən çox yəni, qol yiyən bir timdir. Amma onu nəzərə alaq ki, məsələn, İstiqlal timini də həsf elədi Tehranda. Təbii ki, əlbəttə, əgər şərait düz olsaydı, yer qar olmasaydı, filan, inandırıcı döyürdü o istiqlalı, yəni bunları məğlub eləsin. Sadəcə, o vəziyyətdən istifadə elədilər. Yəni, o ki, yəni, yer buz bağlayıb, yer qar idi ki, hər kəs gördü. Ona görə də o yer, o cür havalarda yaxşı oyuncular, yaxşı oyun nümayiş etdirə bilməz. Və bunu bir təsadüf kimi yəni, qəbul etmək olar. Əgər yəni, belə olmasın ki, üçün istiqlalı udub, deməli, bu güclü hərifdir filan. Amma hər halda nəzərə almaq lazımdır ki, o ligi bərtərdə oynayır. Cədvəlin axırında da olmuş olsa və istiqlalı məğlub edib. Yəqin ki, bundan öncəki bir neçə timlərdə məğlub edib, gəlib finala çatıb. Və deməli, bunu demək istərdim ki, yəni, traktor üçün o qədər də bu məsələ rahat olmamalıdır. Yəni ki, cədvəlin axırındadır, elə biz yəni, udacıyıq və s. yox. Yəni, Toni bunları çox gözəl bilir. Yəqin bu təlimatları verəcək və daha çox hərfi ciddi nəzərə alacaqlar. Bu traktor başqahının sərmürəbbinin işidir ki, özləri yəni bizdən daha çox yaxşı bilir. Amma bizim söhbətimiz tərəfdarlarla, yəni traktor tərəfdarları ilə ki, Kirman bilirik. Yəni ən azı Tehran olsaydı, Tehranda oynasaydılar, ora yəni çoxlu bizim azərbaycanlılar gələrdilər. Necə ki vaxt ilə 60 min yəni stadioma gəliblər. Amma Kirmanda bir qədər hər halda istər-istəməz Azərbaycanı mən inanmıram. Kifayət qədər orada olsun ki, daha məsələn bir 10 min, 15 min məsələn ora bir tərəfdar toplansın. O anlamda bir məlumatlar yayıblar. Oradakı, məsələn, o Qaşqay türklərindən müraciət eləyiblər. O daha çox o zonaya, bölgəyə yaxın olanlar ki, istəyiblər ki, traktoru təşviq eləsinlər, geçsinlər orada. Traktoru təşkil qoymasınlar və eyni zamanda Nəzminin başqan sərpərəstinin bir açıqlaması var ki, Qatar danışıbdır, Qatar qoyacaqlar Təbriz, yəni Kirman, Qatar dəmir yolu ilə, Qatar vasitəsi ilə tərəfdarlar ora geçsin. Bu, özü çox gözəl bir yəni, təşəbbüsdür. Nə dərəcədə indi bu həyata keçiriləcək, biz demirik. Amma onun verdiyi müsahibiyə əsasən artıq o ilkin addımlar atılıb, şərait yaradılıb. Və yekun fikri yaxın günlərdə deyəcəklər. Yaxın gün deyəndə hər halda cümə gününə, ayın 25-ində o qədər də vaxtı zaman qalmır. Ayın 25-indədir və biz bütün tərəfdarları, hər kəsi, yəni, kim, yəni imkanı var, eləyə bilər, vaxtı var, zamanı var, bilet alıb gedə bilər. Tehrandan, məsələn, nisbət Təbrizə, Kirmana daha yaxın olmalıdır. Ayrı yerlərdən daha yaxın olmalıdır. O soydaşlar, həmvətənlərin hamısını biz dəvət eləyirik ki, getsinlər öz sevimli timlərini finalda təşviq eləsinlər. Tərəfdarların olması çox mühümdür. Yəqin ki, Kirman, Messi Kirman bütün yəni, tərəfdarlarını stadiuma tökəcək, oranı dolduracaq və bunların təsiri var. Yəni, bunların müqabilində mütləq kimin imkanı var, getməlidir. Ki, traktor tərəfdarların da stadiumda səsi çıxsın, səsi gəlsin ta bu təşviq nəticəsində bu camı qazana bilsin. Mən dedim, traktor üçün bu camın əldə olunması həm çox rahatdır, həm də çox çətindir.
Ona görə rahatdır ki, yəni bu tim cədvəlin axırındadır. Eyni zamanda Traktorun bir çox üstünlükləri var, yaxşı oyunçuları var, yaxşı sərmürəbbisi hal-hazırda hakimdir. Şərait imkanatı yaxşıdır. Hava şəraiti də yəqin ki, Kirmanda biraz nisbət Təbrizə yaxşı olacaq və oyunçular daha rahat orada öz taktiklərini, texniklərini, yəni piyada eləyə biləcəklər. Və çətin cəhəti də ondan ibarətdir ki, onları da elə-belə tim sanmaq olmaz, çünki finala gəlib çatıb. Əgər ligi yəni bərtərdə sonda olsa da, axır cədvəlin axırında olsa da. Bir sözlə, yəni Traktor məhkumdur bu camı qazansın. Ayrı bir yol yoxdur. Cam, yəni ligi əldən verib və yəni çox azdır. Yəni bəlkə çox çətindir yəni ligi bərtərdəki nəticəyə. Onun üçün də biz bütün sadəcə həmvətənlərimizdən rica edirik ki, Traktoru təşvik qoymasınlar. Bu təşvik çox önəmlidir. Görürsünüz, Fuladın qabağında da orada 15 min əgər o tərəfdarlar gəlib təşvik etməsəydilər, çətin olardı. Amma keçən dəfə oyundan öncə də, qabaq da mən televiziyon vasitəsilə bildirdim ki, bütün şərait hazırdır ki, Traktor Fuladın oyununda qələbə qazansın. Və xoşbəxtana belə də oldu və bu ehtimallar elə belə deyil. Təbii ki, bir sıra üstünlüklər nəzərdə alınır. İndi mən yenə də deyirəm ki, cami həsvini almaq üçün bir çox üstünlüklərimiz var. İnşallah ki, cami həsvini Traktor qazanacaq və ki, bu bir kap, bir qəhrəmanlıq Azərbaycan xalqına təqdim edəcəklər ki, o tərəfdən də Asiya səhmiyyəsindən də xiyalı rahat olacaq ki, avtomatik və yaxud otomatik olaraq, yəni gələn ildə Asiya səhmiyyəsində iştirak edəcək ki, bu illəri 100% var və hər halda yaxın zamanlarda az qalır, bir neçə, 2-3 aydan sonra oyun başlamalıdır ki, biz bu haqda geniş bilgilər verəcəyik. Mən istədim ki, yəni bunu sadəcə sizin diqqətinizə çatdırım ki, bu məsələyə önəm verən, o imkanı olan adamlar ki, vaxtı var, həm də imkanı var, yəni bilet ala bilər maşınla, otobusla, ya şəxsi maşını var və yaxud qatarla. Amma nəzərə alın ki, hər nə ilə gedirsiniz, hər hansı bir yolla gedirsiniz, yollarda çox diqqətli olun. Xüsusən o cavanlar, o gənclər ki, şəxsi maşınlara otururlar, 4 nəfər, 5 nəfər, yəni deyib gülə-gülə bu yollarda o hızla, yüksək sürətlə, otobanlarda filan da gedirlər. Çox-çox diqqətli olsunlar. İran ən çox yəni yol qəzasında duçar olan yəni ölkələrdən biridir. Ən çox yol qəzasında yəni həlak olan ölkələrdən biridir. Ona görə də bu təbii ki, bunun müxtəlif səbəbləri var. O cümlədən bu səbəblərin biri də gənclərin, cavanların istifadə etdiyi bu rəvangərdan, nə bilim, ayrı-ayrı qurslar və yaxud məvad-ı müxəddir filan ki, təəssüflə yəni istifadə olunur. Buna görə də çox diqqət olun. Həməşə, hər zaman nəzərə alın ki, qarşınızdan gələn maşın və yaxud sizin arxanızdan gələn, nə bilim, böyrünüzdən keçən maşınlar ehtiyatsızdır. Onu nəzərə alın. Düşünməyin ki, onlar hər kəs yəni düzgün o yol sürücülük qaydalarını, usullarını riayət edir. Qəti əslən bu mənada ki, düşünməyin ki, hamı belədir. Dediyim kimi, yəni özündə olmayanlar var, o dəlilik eləyənlər var. Bunların hamısı çox mühümdür. Bunları nəzərə alın. Üstəgəl, yəni bir qəza olanda biz keçən dəfə də göstərdik ki, təcili yardım, yəni orjanslar gec gəlir ya gəlirsə bir əməl eləyə bilmir. Hər şeyi nəzərə alın. Ən gözəli normal bir sürətlə hərəkət eləmək və ən gözəli də ehtiyatlı olmaq. Bunu mütləq cavanlarımıza tövsiyə edirik. Hətta belə otobusda olmuş olsa diqqətli olsunlar, çünki otobus rənənələrində 90%-ı demək olar ki, məvad-ı müxəddir məsrəf eləyir. Buna yəqin ki, heç bir üzün şübhəsi yoxdur. Bəlkə 10% içərilərində olar ki, etməyə. Çünki bunun səbəbləri var. Uzun yol sürürlər, 10 saat, 12 saat, 15 saat bəzən günlərlə yəni yol sürürlər ki, rahat olsunlar, nə bilim, bəzən yuxlamasınlar və s. Və nəticədə də xoşa gəlməz hallar olur ki, diqqət edin, yəni bunu nəzərə alın. Oyun həməşə var, bu il olmaz, gələn il gələn olmaz ayrı, amma can sağlığı özünüzü qorumaq daha önəmlidir. Bu qədər, yəni futbolla bağlı mən istədim xəbəriniz olsun ki, cümə günü 25-də, Bəhmənin 25-də cami həsvi oyunundan Messi Kirmanla Traktorun final mərhələsidir və bu finalın qalibi cami həsvinin qəhrəmanı olacaq. Kim nə qədər buna önəm verir, yəqin ki, timini təşviq edəcək, gedəcək.
kim önəm vermir ayrı bir məsələ. Və bir bilgi də, məlumat da var ki, güya federasyon istəmir orada Mesut, yəni Kirmanlı oyunundakı o cami həsvidə qəhrəmanlıq tədbiri keçirə. Amma təkliflər də var ki, bunu Təbrizdə də əgər qazanarlarsa, yəni traktor qəhrəmanlığı qazanarsa, Təbrizdə Ligi Bərtərin ən son oyununun birində bunlar eləyə bilərlər ki, həman o qəhrəmanlığı qeyd eləsinlər stadiondakı bütün, yəni Azərbaycanlıları, bütün traktor sevərləri ora dəvət edəcəklər. Bu məsələni biz sonra danışarıq. Hərəlik ilkin məsələ ora gedib təşviq etmək və bu qəhrəmanlığı əldə etmək ki, uğurlar diləyirik və biz də yəqin ki, bunu canlı olaraq sizə təqdim edəcəyik. Onun saatı haqqında, yəni Messi Kirmanla traktor sazının saatı haqqında dəqiq bir bilgi yoxdur. Olsa, imkan olsa biz də sizə çatdıracaq. Çox qısa bir ara alırıq əzizən vətənlər. Aradan sonra Sayın Əhməd bəylə gündəmdə olan mövzunu verilişlərimizi davam etdiririk. Buyurun.